İrondakı hadisələri mən də istəyirəm. İronda bizim yaşayan soydaşlarımız çox düzgün idi. İronda gedən proseslərə baxırlardı. Onlar ali məqamını, ali ideologiyanı, milli azadlığı gətirib qarın davasına qoşmadılar, din davasına qoşmadılar. Çox ağıllı, düşünülmüş bir hərəkət elədilər. Burada Azərbaycan hökumətinin yararsızlığını, yaramsızlığını deyilər. Birləşmiş Millət Təşkilatında İran məsələsi müzakirə edəndə olanda Sədr bəy bayaq qeyd edildi, 47-cindən qətnamə var Azərbaycan türkləri haqqında orada. Azərbaycan hakimiyyəti durub deməli idi ki, hələ bu nədir, mənim orada 40 milyon adamın ana dilində gündəmə gətirmək lazım idi, bayaqları Sülhəddin bəy dedi, burada da dedilər. Əfsuslar ki, bunda getmədilər. Biz burada oturub bir anda İran proseslərə cür-cür məsləhət verə bilərik, cür-cür sözlər deyə bilərik. Onların məqamı aydındır, məqsədləri aydındır, onlar dövlətlərini qurmaq istəyirlər. Sözsüz ki, dövlətlərini qurandan sonra utayın-butayın birləşmə söhbəti gündəliyə çıxacaq. Dünya xalqları birləşəndə biz alqışladıq. Xatırlayın, Vietnam birləşdi, alqışladı, Almaniya birləşdi, alqışladı. Biz də milləti, Türkiyə, biz də istəyirik birləşəm. Biz də istəyirik paytaxtımıza sahib çıxar. Mən İrandakı qardaşlarıma ancaq bir şey hazırlayam. Silahlansınlar, üsyana qalsınlar. Özdə hazır olmalarından biləm.